Mehriban Əliyeva yeni il münasibəti ilə hər kəsi təbrik edib. Əziz bacılar və qardaşlar, təbriklərinizə və xoş arzularınıza görə çox sağ olun. Biz də sizə ən səmimi təbriklərimizi çatdırırıq. Qoy üzünüzdən təbəssüm heç zaman əksik olmasın. Kədər sizdən uzaq olsun. Yeni ildə sizə möhkəm can sağlığı, arzularınızın çin olmasını, bol nur və sevgi diləyirik. Uca tanrım ölkəmizi, xalqımızı və bizim dostlarımızı qorusun. Sevgilərlə, sizin Mehriban.